Paşinyanın strateji yolları qorumaq üçün qoşunların çıxarılması ilə bağlı bəyanatları absurddur. Redaktor Az News ama istinadla xəbər verir ki, bunu oktyabrın 29-unda müxalif Ermənistan blokunun deputatı Anna Qriqoryan Ermənistan hökumətinin başçısının Milli Məclisin sesiyasındakı son qalmaqalı çıxışını şərh edərkən belə deyib. O qeyd edib ki, Ermənistanın başnaziri Nikol Paşinyan daha əvvəl bəyan etmişdi ki, o strateji əhəmiyyət kəsb edən yolları itirməmək üçün qoşunların sünnikdən çıxarılması barədə göstəriş verib. Mən bildiyimə görə hazırda Gorus-Qafan yolunun ən azı bir hissəsi Azərbaycanın nəzarətindədir, Qriqoryan bildirib. O vurğulayıb ki, strateji dövlətlərarası Gorus-Qafan yolunun hissəsi Ermənistanın Paşinyanın əmrindən sonra verdiyi yeganə itki deyil. Digər bir yol həm də strateji əhəmiyyət kəsb edən Qafan-Çakaten yolu Azərbaycanın nəzarətindən keçidir.